Azərbaycanda Azərbaycan xalqının neçə faizi tərtər məsələsindən bağlı bilgilidir, bilgisi var. Amma mənə belə gəlir ki, aktiv insanların, Azərbaycanda olan aktiv insanların bu məsələdən xəbəri yoxsa, demək heç kəsə xəbəri yoxdur, əziz dostlar. Baxmayaraq ki, bu yolda Oqtay Gülaliyev qurban gedibdir, belə deyək də, Oqtay Gülaliyev bu günləri bu hadisəyə görə qəzaya salınıbdır və qəzadan sonra bilirsiniz iflic vəziyyətindədir, anlaşılı bir vəziyyətdədir və bugün nəfəs alır, belə deyək. Heç nə danışa bilir, nə hər hansı bir iş görə bilir, yataq vəziyyətindədir. Oqtay Gülaliyev bir. İkincisi, burada çox böyük əzab çəkənlərdən biri İlham Aslanoğludur ki, dəfələrlə həbs olunub və onun həbsinin həbsinin əsasında duran məsələ budur ki, İlham Aslanoğlu bu məsələni bildikdən sonra ki, belə bir hadisə baş verib, o ev-ev gəzərək bu tərtər hadisələrinin işgəncə görənləri, zərər çəkənləri, orada qətlə yetirənləri biz onlara şəhid deyə dəyər dostlar. Çünki vətən uğrunda bu qatillərin əlində qurban olublar. Onlara şəhid deyə, o şəhidlərin ailələrini getdi, axtarıb tapdı. Azər Freedom'un kanalında gəldi, onu dəfələrlə işıqlandırdı. Ondan sonra Ərəstun bəyə mən təşəkkür edirəm. Ərəstun bəy bu məsələdə çox ciddi bir, necə deyərlər, mövqe tutdu. O da bu Azər Freedom kanalında və digər kanallarda çox ciddi mövqe tutura tərtər məsələsinin açılmasında və mən belə deyərdim ki, elə Azər Freedom rəhbəri Qurban Məmmədovla birlikdə çox böyük işlər gördü, dəyərli dostlar. Ondan sonra bu tərtər işgəncələrində zərər çəkmişlərin əksəriyyəti çox böyük fədakarlıq göstərdilər. Amma %100-ü deyil. Böyük əksəriyyət deyə, amma %100-ü deyil. Fədakarlıq göstərdə bu məsələ açılsın. Dəyərli dostlar, bu məsələnin açılması bizə niyə lazımdır? Bilirsiniz ki, dövlətçiliyi sarsıdan bir neçə məsələlər var. Onlardan biri də ordunun sındırılma istəməsidir. Bizim dövlətçiliyimizə olan bir qəsdir, dəyərli dostlar. Bir böyük bir qəsdir ordunun deməli bu hala bu şəkildə salınması. 1767 nəfər hələ deyilir ki, 1767 nəfər təkcə tərtər hadisəsinlə bağlı bir yerdə işgəncə görənlərdir. Yəni o işgəncə maşından keçənlərdir. Ondan başqa digər yerlərdən olan çoxlu sayda, hətta bizə çatan məlumata görə 4000-ə yaxın əsgərimiz, zabitimiz, gizirimiz və maxi deyək, müddətdən artıq xidmət edənlər işgəncə görüblər, dəyərli dostlar. Ölənlərin sayı 12-13 deyilir, əldir 12-13-dür. Mən bunu hər zaman xatırladıram. Bunların sayı ən az 50 nəfər, dəyərli dostlar. Çünki çoxları susturulub. Çoxları susturulub və çoxlarına deyiblər ki, səsini çıxartsan, al bu sənin 5 manatın, 3 manatın, ayda sənin pulun, uşaqlarına pul. Amma bu məsələdə səsini çıxartma. Niyə? Çünki bu dövləti bir cinayətdir. Bu dövləti bir cinayətdir. Amma bununla belə biz bilirik ki, burada ölənlərin sayı ən azı 50 nəfərdir. Ən azı 50 nəfər öldürülüb, dəyərli dostlar. Çünki o boyda işgəncənin altından çıxan insanların sayı mümkün deyil ki, 12-13 nəfərdən kifayətdir. Çünki orada olan şahidlərdən hətta birinin dediyinə görə deyir, mənim gözlərim qarşısında ekskavatorla qazıb meyitlərin üstünü bağladılar. İndi bilmirəm, onun nə vaxtsa vaxt gəlib, onun üstü açılacaq, açılmayacaq, nə vaxt olacaq. Yəni ki, bu hakimiyyət gedəndən sonra açılacaq. Amma tərtər hadisələrini, biz tərtər cinayətlərini biz dünyaya olduğu kimi çatdıra bilməmişik. Baxmayaraq ki, mən sadaladım bu insanlar və onlarca belə insanlar bu məsələdə aktiv olublar, aktivləşdirirlər. Amma biz dünyaya çatdıra bilməmişik. Niyə? Azərbaycanda insanlara sual verin, Bakıdan kənarda olan insanlara, elə Bakının özündə olan insanlara da, yəni tam olaraq bu partiyaların başında duran siyasi fəaliyyət göstərən insanlara yox, ictimai fəaliyyət göstərən insanlara yox, digər insanlara küçədə soruşun birindən, ikisindən. Görün, tərtər hadisələrindən xəbəri var mı, tərtər cinayətlərindən xəbəri var mı? Yoxdur. Mən soruşmuşam, mən dəfələrlə soruşmuşam və hətta bir video hazırladım. Tərtər cinayətlərlə bağlı və Azərbaycanın ümumiyyətlə gedən məsələlərlə bağlı, olan məsələlərlə bağlı Türkiyə Millət Məclisinə, Böyük Millət Məclisinə müraciət elədim. Ondan sonra, dəyərli dostlar, mənə gələn zənglər, mənə gələn mesajlar göstərir ki, Türkiyə Böyük Millət Məclisinə olan millət vəkillərinin belə bu hadisələrdə xəbəri yoxdur.
Dünən mən çox dəyərli Səid Yılmazı, professor doktor Səid Yılmazı dəvət eləmişdim. Birisi dəyərli insanlardan biridir, özü Azərbaycan məsələsinin gözəldir. Ondan soruşdum, sizin qarşınızda açıq bu mediada, açıq canlı yayında soruşdum ki, xəbəriniz varmı? Dedi, yox, söylərsəniz təşəkkür edərəm. Mən də söylədim belə, amma bir var söyləmək, bir də var ki, dəyərli dostlar, bunu canlı şahidləri söyləsinlər, canlı şahidlər danışsınlar məsələ bağlı. Canlı şahidlər danışsalar, bu yetərlidir mi? Yox, yetərli deyil. Bununla bağlı, dünən mən verdiyim sualdan cavabını aldım ki, çünki Səid Yılmaz, professor doktor Səid Yılmaz özü kifayət qədər bu məsələdə təcrübəli bir insandır. Dedi ki, dedim, nə eləmək olaraq dünya çatdırıb məsələni? Dedi, dərnəklər quracaqsınız. Dərnəklər qurun, tərtər işgəncələrindən bağlı. Dərnəklər qurun, adını elə birbaşa qoya bilərik, tərtər işgəncələrin zərər çəkənləri, tərtər zərər çəkənləri qoya bilərik. O dərnək daimi fəaliyyət göstərəcək. Hər yerə gedəcək, bütün qapıları döyəcək və deyəcək ki, belə bir məsələ var. Bəli, o dərnəyin üzvlərini sıradan çıxarda bilərlər, dəyərli dostlar. Onun üçün də xaricdə olan insanlar, əgər xaricdə bu tərtər məsələlərlə bağlı bilgisi olanlar varsa, o insanlar ən azından start götürməlidirlər və estafeti ələ almalıdır. Azərbaycanda bu dərnək yaradılsa da, məsələn, Validə xanımın çox böyük rolu var, Validə xanım. Çox böyük rolu var bu sahədə. Validə ana əgər bu təşkilatın qurulmasına çalışarsa və digər dostlarım, təkcə Validə anadan söhbət gedir, Validə ana bir xanımdır, xanımlarımız da çox zora salmayaq. Özümüz, hər kəs, məsələn, mən bu hadisələri bildiyim üçün mən, misal üçün deyirəm mən, və yaxud da ki, başqa bir kəs, kim istəsə, bu işi öz öhdəsinə götürə bilər və dərnəklər qurula bilər, beynəlxalq təşkilatlara gedib bu məsələni diqqətə çatdırmalıyıq və beynəlxalq təşkilatlardan başqa bütün ölkələrin parlamentlərinə gedib bunu danışmalıyıq biz. Çünki biz bunu ölkə içərisində həll edə bilmədik, dəyərli dostlar. Ölkə içərisində səsimizi bir yana çatdıra bilmədik. Ölkə içərisində kimsə bu səsi duymadı. Duymaq da istəmir. Ölkə başçısı bu məsələ mətlə laqeyt yanaşır. Halbuki onun ordusuna, o Ali Baş komandandırsa, onun ordusuna qarşı bu cinayət törədilibdir. Bu oyuncaq məsələ deyil, dəyərli dostlar. Oyuncaq deyil. Ola bilər, məsələn, Türkiyənin özündə də balyoz əməliyyatı və bir sıra əməliyyatlar oldu. Orada generallara işgəncələr verdilər. Amma orada konkret fakt var idi və deyil də sənin bu fakta görə incidirik. Burada isə heç bir fakt yoxdur. Heç bir fakt olmadan insanlara, özü də Azərbaycan əsgərinə, ermənilər sənə təcavüz edib deyə, sən də başqa əsgərləri bu işə təcavüzə məcbur eləmişsən deyə insanları suçluyublar. Və öldürüblər insanları. Heç bir məsələ olmadan deyiblər sən bu məsələnin boynunu almalısan. Çox ağır bir məsələdir. Məsələn, 19 yaşında, 20 yaşında, 18 yaşında gənc əsgərlərlə bərabər həm də maxeləri, müddətdən artıq xidmət edənləri, zabitləri, hətta polkovnikə qədər insanları öldürüblər, dəyərli dostlar. Öldürüblər və başlarına oyun açıblar. Və dəhşət burasındadır ki, hərbiyə, əskərə heç bir aidiyyatı olmayan çobanı belə, bu məsələdə çobana belə işgəncə veriblər ki, sən bəs qoyunların, bilmirəm, indi gələr yəqin o çoban Arif qardaşımız da gələcək bura, və sən qoyunların içində casus keçirtmirsən, nə keçirtmirsən, sanki belə bir şeymiş, açıq sahəymiş, insanlar gedib gəlmiş, nə tanklarla bağlı, tankın filan cihazına uğramısan, aparmısan, vermisən, satmısan onlara, sanki bazardır. Mən bazar görmüşəm, dəyər dostlar, bizim Ermənistanla Gürcistan arasında olan bir bazar vardı. Yarısı erməni tərəfdə idi, yarısı Gürcistan tərəfdə idi. Orada o tərəf, bu tərəf, bu tərəf, bu tərəfə bazarlıq eləyirdi. Yəni bu iki ölkə arasında olan bazardır və bir çox yerlərdə var. Məsələn, Gürcistanla Azərbaycan arasında Qazaq qırmızı körpüdə bir bazar vardı. Amma hərbi olan yer bazar deyil. Hərbi olan yer bazar deyil. Burada açıq-açıqla bu hərəkətlər oluna bilməz. Yəni bu yalanlar, bu töhmətlər tərtər cinayətlərində heç bir günahı olmayan insanlara qarşı işlədilən, belə deyək, dünyada analoqu olmayan işgəncə metodlarına istifadə ediblər. Bunu şahidlərimiz deyirlər, orada işgəncə görən insanlar deyirlər. Bunu da hər kəs demir. Hər kəs demir, çünki bəziləri qorxudulubdur, bəziləri yenidən işə götürülübdür, bəziləri həbs olunubdur, bəziləri həbsdən də olsa səsini deyə bilibdir və onlardan biri də bizim Müşfiq bəydir, Əhmədov Müşfiq Çavuş. O həbsxanadan belə səsini deyibdir, amma həbsxanadan səsi deməklə belə yenə də haqq yerini tapmayıb. Bugün həbsxanada yenə yatan uşaqlar var. 6-7 illərin yatıblar, hələ qabaqda da
6, 7, 8 illəri var. 10 il, 15 il iş veriblər insanlara. Bəziləri də, məsələn, həbsdən azad olundan sonra yenidən qorxudulublar və yaxud da ki, nəyənəsə ələ alınıblar, sən bunu heç kəsə demə, al bu sənə iş, bu sənə maşın, bizim cinayətlərimizi açma. Amma həmən o cinayəti törədən insanlar bugün də vəzifələrdə də dəyər dostlar. Vəzifələrdə olduqları üçün bu açılmır. Bu tərtər o vaxt öz yerini tapacaq ki, tərtər cinayətləri öz, o vaxt öz haqqını tapacaq ki, o vaxtı bu ölkənin başında duran bu adam hər bu cinayətlərdə əli yoxsa, hətta əli varsa belə, çıxar haqqdan üzr istəyər, deyər ki, məni aldadıblar, məni bu tərtərlə bağlı düzgün məlumat verməyiblər və düzgün məlumat verməyəndə bunlar olublar və mən də bunları cəzalandırıram. Cəzalandıra bilsə, bəlkə tərtər öz haqqını tapa, dəyər dostlar, öz dəyərini tapa. O zaman bizim o tərtərdə əzab əziyyət işgəncə görmüş, zülm görmüş, öldürmüş insanların ailələri, özləri gələrlər, deyərlər ki, hə, biz bu ölkənin rəhbəri, Ali Baş komandanı buna görə bağışlayır ya bağışlamır. Çünki işgəncə verilib insanlara, olmadı işgəncə verilib. Öldürülüb bunun valideynləri. Öldürülüb uşağın, insan, övladı öldürülüb orada. Uşaqların, körpəcə uşaqların atası öldürülüb. Orada olan işgəncə növləri, elə işgəncə növləri ki, onları danışdıqca bu qutarma dəyər dostlar. Onun üçün də bu o vaxt öz haqqını, öz yerini tapacaq ki, o vaxtı ölkənin rəhbəri, ya bu ölkənin başından geçsin rəhbərlikdən, ya da ölkənin başındaykən çıxsın desin ki, məni aldadıblar, mən bilməmişəm, mənə yalan məlumat veriblər və verilən bu yalan məlumatlardan məni qandırıblar, xəbərim olmayıb, bilməmişəm və onları mən cəzalandırıram. Hətta, dəyər dostlar, orada işgəncə vermiş hər bir kəs məsuliyyətə cəlb olunmalıdır. Hər bir kəs. Niyə? Çünki hər hansı bir Azərbaycanda elə bir qanun yoxdur ki, nəyə görəsə insanlara işgəncə verirsə. Elə bir qanun yoxdur. Varsa qoysunlar ortaya, desinlər ki, bu qanuna görə biz işgəncə vermişik. Yoxdursa, deməli, o iş, orada verilən işgəncələri eləyən insanlar qanunsuz hərəkət edirlər və cinayət törədirlər. Onların hər bir cinayət məsuliyyətinə cavab olmalıdır. Bu aksiomadır, bu sözsüz belə olmalıdır. Olmasa, haqq öz yerini tapmasa, bu məsuliyyət hər zaman ölkənin rəhbərinin üzərində qalır. Ölkənin rəhbərinin üzərində qalır. Hər nə olursa olsun, əgər bu məsələ öz həllini tapmasa, dəyər dostlar, bu ölkənin rəhbəri cinayətkardır, bu ölkənin rəhbərinin boyunda bu cinayət var və bu ölkənin rəhbəri beynəlxalq məhkəməyə verilməlidir. Çünki cinayət törədib, cinayət törədilməsində iştirak edib. Fərqi yoxdur, insanı sən öldürdün və ya sənin göstərişinlə öldürdülər, heç bir fərqi yoxdur. Buna görə də biz bu məsələni öz